ailəsi tərəfindən imtina edilən daha iki yeniyetmə qız sığınacağa yerləşdirildi. Təmiz Dünya Qadınlara Yardım İctimai Birliyinin rəhbəri Mehriban Zeynalova məlumat verib. Onun sözlərinə görə, ana və nənələri onları tərk edib. Tərk edilən bacılar Təmiz Dünya Qadınlara Yardım İctimai Birliyinin sığınacağına gətiriliblər. Onlar körpə olarkən ata-ana ayrılıb. Əslində, bunlara mən ata-ana demirəm. Bunlar ata-ana deyil, sadəcə bir məxluqdurlar. Ruhsuz bir məxluq. Ruhsuz. Öz övladını atan nə ata ola bilər, nə ana ola bilər. O yalnız və yalnız insana bənzər bir heyvan ola bilər. Yalnız heyvan, hətta heyvan da bunu eləməz. Yəni, bilirsiniz, ceyranın balasını götürürlər. Özünü vurur şirin ağzına, balasından yana. Təsəvvür edirsiniz, quşun yumurtasına gəlirlər ilan. Quş ilanla vuruşur orada. Təsəvvür edirsiniz. Amma bu insan adlandırılacaq bu dünyaya aid olmayan məxluqlar Allahın onlardan verdiyi paydan imtina edirlər. Balalarını küçüyə atırlar. Onlar körpə öyrəşən ata-ana ayrılıb. Uşaqlar nənənin himayəsində qalıblar. Bir müddət uşaqları nənə böyütsə də, sonradan o da imtina eləyib. Uşaqları bir bağçanın qarşısına qoyub gediblər. Uşaqlar polis tərəfindən uşaq evinə yerləşdiriliblər. İllər keçib və körpələr böyüyüblər. Uşaq evində olarkən analarını istədiklərini və artıq anaları ilə qalmaq istədiklərini deyirlər. Fikir verin. Yazıq bu uşaqlar. Anaları tapılıb və uşaqlar anaya təhvil verilib. Uşaqların ən acı günləri də bundan sonra başlayıb. Anaları hər gün onları döyərək ağır zülmlər edib, sonunda isə olan bir də uşaqları olub. Mehriban Zeynalovanın sözlərinə görə, ötən gün axşam vətəndaşlar iki qız uşağının sahibsiz qaldığını görüb, dərhal polisə məlumat veriblər. Hadisə təkrarlanıb. Əvvəl nənələri, indi isə anaları təkrarlayıb onların travmalarını. Böyük qızın gözləri hədsiz zəif görür və bacısının çox vaxt qolundan tutaraq gəzir. Qızların dediyinə görə anaları yenicə evlənib və onlardan əlavə daha üç uşağı var. Sığınacaq rəhbəri gözü zəif görən qızın müayinədən keçirilməsini və hər iki uşağa geyimlə bağlı dəstək göstərilməsini xahiş edib Azərbaycan cəmiyyəti. Və bunlara biz ana deyirik, ata deyirik. Əslində dediyim ki, bunlar bu dünyaya aid olmayan, çünki nə heyvanda, nə də insanda, nə də digər canlılarda, həşəratlarda, heç nə quşlarda, heç birində bu cür etinasız balasına yanaşan canlı yoxdur. Yeganə insandır ki, o da insan cilidində olan bir məxluqdur. Ona insan da demək olmaz. Bu dünya aid olmayan bir məxluqdurlar onlar. Övladını, atanı dövlət cəzalandırmalıdır əslində bu cür adamları. Dövlət bu cür adamları özdə ağır cəza ilə cəzalandırmalıdırlar. Rövşən Rövşənə yazıb, Vüqar bəy, imkan olan uşağı atmaz. Uşağa pul ver, uşaq bizim gələcəyimizdir. Dövlət nə edir? Rövşən bəy, heç bir hadisə, heç bir şey bir valideynə uşağı atmağa əsas vermir. Heç bir şey. Böyük vətən müharibəsində belə bir hadisə baş vermişdi. Tank ananın üzərinə çıxanda ana əl atmışdı, tankı qaldırıb aşıtmışdı. Bu bir tarixi bir faktdır. Yəni, ana öz övladından yana tankın altına girir. Şirin, pələngin, vəhşi heyvanların ağzını yemir ağzına. Bu cür ana deyil. Bunu biz gəlin bu cürə yanaşmaya qarşı bu şeyə. MB yazır ki, sizin danışdıqlarınız insan hüquqlarının pozulmasıdır. O da ki, nə qədər istəyirsən, nəzarətsizlikdə baş alıb gedir. Savalan bəy yazır ki, quşlar balasına görə kilometrlərlə uçur, yem tapıb gətirir. Bu günlərim Azərbaycanın hüdudlarından Rusiyada, Avropada, ən uzaq ölkələrdə gedib, öz ailəsini burada saxlamaq üçün istənilən ağır əzab, əziyyətə düçar olub, pul qazanıb, ailəsinə göndərən bizim qardaşlarımız var, bizim bacılarımız var. Amma bu cür əxlaqsız insanları biz insan adlandırmayaq.